Toyuq yumurtası çox yüksək kalorili ilə seçilir və aclığı götürməklə yanaşı orqanizm tərəfindən asanlıqla mənimsənilir. Yumurta insan orqanizminin normal inkişafı üçün zülal, amin turşular, makro və mikro elementlərlə çox zəngindir. Yumurta həmçinin idmançıların qida rasyonunda mühüm yer tutur. Belə ki, onun tərkibində idmançılara lazım olan protein də mövcuddur. Məşqçi Orxan Nəcəfov televiziyamızın müsahibəsində yumurtanın idmançılara faydasından danışıb. Yumurta bildiyiniz kimi proteinlə zəngindir. Ona görə idmançılar günlük protein tələbatının hardasa 20-25%-ni yumurtadan qəbul edirlər. Bir yumurtada təxminən 6-7 qram zülal var. Sarısında 3 qram, ağında 3 qram. Yumurtanın tərkibində bütün bədənə lazım olan minerallar, zülallar, amin turşuları hamısı vardır ki, bu da bizim orqanizmin inkişafı üçün çox vacib rol oynayır. Şəmistan Fikrətli, Valid Kərimov, Dünya TV.